Mən 92-ci ildə Ağdər istiqamətində olmuşam 1 il yarım, sonra 3 il yarım da Füzuli istiqamətində olmuşam. Sərsək su ambar istiqamətində Doşanlı, Vəng, Ağdərə, nə bilim bu tərəfdən Papırəvənd, Qalayçılar o istiqamətlərdə olmuşam. Su qovşanı bizim sağımızda idi, biz su qovşanından çox qabaqlardaydıq. Çətin tərəfi o idi ki, o vaxtlar komandanlıq yox idi, başlı başınaçılıq idi, nə bilim, ordunu idarə edən yox idi. Sərvan mənim döyüş yoldaşım idi. Biz tank əleyhinə artilleri divizyonda olmuşuq. Yəni o atəşkəs dayandığına görə uzun müddət bir postda olmuşuq. Tanks idi. Oturduğumuz yerdə böyrümüzə munamyot düşdü. Orada şəhid oldu, qucağımda şəhid oldu. Oradan da elə ağlıma gəldi ki, ha vaxtsa ailə quraram, övladım adını Sərvan qoyacam. Belə vaxt vədə gəldi. Həyat yoldaşımla evləndik. Birinci övladım Sərvan, oğlum oldu, adını da Sərvana qoymuşdum. Mehriban, hər şeyin yerini bilən, qayğı keş. Yəni, 4 yaş fərqimiz olubdu. Biz balaca vaxtlar birlikdə oynayırdıq. Ondan çıxırdım. Biraz böyüyəndən sonra bu başladı. Sərvan çox zəhmətkeş uşaq olub. Yəni, mən də kasıbalənin övladı olmuşam. Elə Sərvanla bir atabala kimi yox, elə bir qardaş kimi əl-ələ verib, yəni, belə çox yaxşı dolanırdıq. Bir səni başa vurdu, qayıtıb gəldikdən sonra, 2-3 aydan sonra Gürcüstana akordda işə düzəldi. Bir müddət oradan işlədikdən sonra müharibə başlamağına bir il yarım qalmış, oradan çıxdı, gəldi, mənə dedi ki, ata, mən hərbiyə getmək istəyirəm. Özü dedi ki, mənim işim üstündə danışmayayım, mən gedəcəm. Hər dəfə elə bir istəyirdi ki, gedə əsgərdən gələndən sonra. Mən qoymurdum. Elə bilə onu itirməkdən qorxurdum. Hər dəfə danışırdım, iş düzəlmirdi. Ağrın səfər işləyirdi. Bərdədə işləyirdi, Zafravkada. Gəldi, bax, bizdən keçsin, elə qaça-qaça ki, bu işi düzəltməliyim. Mən nə qardım, dayandıra bilmədim. Dedi, gedəcəm. Dedi, mənim işim üstündə danışma, sən danışsan düzəlmir. Həqiqətən də elə idi. Neçə dəfə cəhd elədi ki, düzələməm, danışdığıma düzəlmirdi iş. Qardaşım hərbi sənətini onun üçün seçdi ki, həqiqətən böyük bir həvəsi var idi hərbiyə. Uşaqlıqdan o istək onda var idi. Həmlə bölüyünə düşdü. Orada da çox gözəl təlimlər keçdilər Sərvangilə. Bir il ancaq onların işi dağlarda təlim oldu. Çox möhkəm hazırlamışdılar həmlə qrupunda. Fəaliyyətim davam elətdirdi. Sonra müharibə başladı. Müharibə başlamamışdan 3 ay qabaq onları bu su qovşan istiqamətində, Ballıqaya istiqamətində aparı təlimatlandırırdılar ki, yəni müharibə olası olsa, siz, yəni orada örgədirdilər o görüşən yerlər, hansı dağdır, nətərdir. Onlara at sürməkdən belə təlimlər keçmişdirlər. Çox güclü təlimlər keçmişdirlər. Nə vaxtdan tanıyırdınız? Sərvanı ilə bir tanıyırdıq. Döyüşdən əvvəl gəlmişdilər, müharibədən öncə bizim bölməyə. Və o vaxtın mən Sərvanı tanıyırdım. Bir yerdə təlimlərdə olduq. Yəni, çox dedim, mədəni, mərifətli, hərbi qulluqçu kimi, intizamlı hərbi qulluqçu idi. Sərvan rəhmətli 2020-nin yanvar ayında xidmətə gəldi, müddətdən artıq kimi. Ondan tanıdım. Yəni, çox yaxşı yoldaş idi, qardaş idi. Daim güləri, ses kimi xəttinə dəyməyən bir insan, intizamlı. Yəni, verilən hər bir komandirlər tərəfindən verilən hər bir tapşırıq dəqiq, düzgün yerinə yetirən uşaq. Yəni, çox təmiz, saf uşaqdır.
bir sözlə. Yəni həm də xidmətini sevən, vətənin, xalqın, millətini sevən bir hərbi qulluqçu. Sərvanı necə deyim? Yəni uşaqlıqdan tanıyıram. Çox vətənpərvər, çox mərifətli, necə deyim, böyüyün kiçin yerini bilən bir oğul olub. Yəni hərbi sistemdə də gənə bir yerdə işləmişik. Gənə hərbidə də gənə həmişə hərbi qaydaları, necə deyim, vətənpərvərliyi. Orada da yine bu kətdə necə, orada da eyni qaydada bildirir. Yəni biz döyüş təlimləri keçirdik. Yəni biz bilirdik ki, bizim qarşımızda düşmən var. Biz təlimləri daha dəqiq, daha səliqəli, yəni daha mənimsəyəcəyimiz məsuliyyətdə komandir heyət tərəfindən bizə təlimlər, dərslər keçirilirdi. Və Şuşur Sərvan da bizə qumbar atanı idi. O da öz qumbar atanından daha yaxşı istifadə eləmək qaydalarını öyrənirdik ki, yəni biz hamımız bilirdik ki, bizim düşmən deyilə bir məxluqlarımız var qarşımızda. Yəni biz bu qisasımızı biz bunlardan almalıyıq. Təlim vaxtı Ağzakənd istiqamətində biz təlimdə idik, travestə gedirdik, uzun məsafəli travestlərimiz gedirdik. Həmin vaxtda elə təlim idi, yəni bizdə Şov Sərvan əni mən öndə, yəni tağımda, yəni bir tağımdaydıq, öndə gedirdik. Onda mən telefondan çıxartdım elə Şov Sərvanı və öz qrupumuzu çəkirdik. Canlı, mən canlıya da girmirəm. İrmalısı günü Zəngələdə oturmuşduq. Biz çörək yiyirdik. Amma ondan qabaq gəldi, görüşdü, getdi. O heç nə demədi ki, elə bir yollamışmışlar ki, evdən görüşməyə də, evdəkilərlə. Heç nə demədi. Səhərisi günü gedəndə qaynım oğlu zəng elədi ki, vaxtı gedək. Patinkasını saldın geyində düşdü, bizlə də görüşdü, pilləkəndə durdu, elə vaxt aparırdı, elə bilirsən. Telefondan oyunu danış, şey edirdi, qurdalayırdı. Atası nəcə tutdu ki, Sərvan ged. Vüsal səni gözləyir, maşın gəlibdir, ucə getməlisən. Biz bilmirik ki, ucə müharibiyə azalıqda büyünə səhərə müharibə başlayacaq. Pilləkəndən düşdü, görüşdü bizlə getmək istəyəndə təzən qayıtdı içəri. Qız qaçıtmışdı. Qızı çağırdı içəri. Gedəndən sonra bildim. Demək, qızın saçından kəsib salfetkaya büküb götürmüşdü. Yarı yola qədər özüm apardım. Heç bir şey götürdüm, getdim. Yarı yoldan maşın gəldi, oturdu, getdi. Nə bilim, mənə bir his gəlmişdi ki, elə bilə axırın səfər görüşümdü onunla. Maşından düşəndə görüşmədim. Dedim, get qadan alma, Allah köməyində dursun. Amma axırıncı gedişi xoşuma gəlmədi. Elə bilsən ki, bilirdi ki, nəsə olacaq. Hə, elə bir hiss eləmişdi onu. Getdi, sonra zəng elədi ki, bəlkə gəldim ama elə bir iki gün, üç gün keçmişdi. Gələcəm, qayıdacam. Elə oldu ki, gəlmədi, 26-sı günü zəng elədi ki, çörək yiyirdik, gün ortaydı. Ki, nə var, siz neyinirsiniz? Gördük ki, belə bir cür danışırdı. Mama, jaketim qalmayıb ki evdə, gedəndə pal-paltarlarını hamısını yığıb aparmışdı. Dedim elə sənin qaydandı, hara gedirsən paltarlarını qoyursan qaqa. Yəqin o elə dedi, təlim olanda yəqin qalıb orada, evdə danışmışdı. Dedim, yəqin təlim keçirilən yerdə qalıb orada. Hə, biraz danışdıq, güldük. Dedim, mama, yenə balı alarsan, balı alıb elə bil qoz çəkib içinə elə verirdim, aparırdı, orada yeyirdi. Dedi, alarsan, dedim, yaxşı, alacağım. Dedi, hava qalasın. Dedim ki, qonşu kətdə satırlar. Dedim, mən alacağım qadınamı, hazırlayacağım, apararsan. Dedi, hə, elə belə bir cürdür. Dedi, hə. Heç nə, sağollaşdı. Səhəri günü
Yox, axşam tərəfi idi. Saat 4-5 olardı. Dedi ki, mama, biz gedirik, sağ ollaşdı bizlə, halallaşdı ki, səsküy var, gedirik. Getdi. Bir də ki, elə bir patronu doldururdu, elə bir səs gəlirdi, şaqqa-şaq. Dedim, qaqa, bən o nə səsdir? Dedi, heç nə, simişka çırdırıq. Biz ayın 1-i su qovşan istiqamətində hərəkətə başlayanda artıq düşmən birlikləri bizi yığırdı, pusquya saldı. İstədi ki, biz geri qayıdaq. Amma biz bir məqsədimiz, bir amalımız var ki, su qovşana bayrağı sancmaq və düşməni əzib məhv etmək. Yox, düşmən orada hərbi qulluqçular çox idi. Yəni, biz də yəni, az sayıda da deyil idi. Düşmənə daha üstün idi. Bizim hazırlığımız düşmən hazırına daha çox idi. Yəni, təcrübələrimiz bizim çöl çıxışlarımızı, yəni təlimlərimiz bizi daha hazırlıqlı, daha güclü eləmişdi düşmənə nisbətən. O düşmən nə qədər çox olsa da, yəni bizim ürəyimizdəki olan, yəni bizim kinimiz, nifrətimiz onlara qarşı daha çox idi. Düşmən sahib bizi yəni qorxuzmurdu. Orxan, tarixi qaliyə bax. Orxan, tarixi qaliyə bax içində. Hə? Aşağı düşün, hə? Düşmən bir neçə obyektlərin, talışkətdə obyektlərin vuruq. Necə deyim? Yəni, çox qəhrəman bir döyüşçümüz olur. Bizim hərəkətimiz gecə olurdu. Biz ən çox yəni, hərəkətlərimiz gecə, yəni düşmən bizi görməsin deyəni, biz anlaq gecələr, bizim fəaliyyətimiz gecə idi. Yəni, bir həmlə taboru olaraq biz gecələr fəaliyyət. Amma yəni düşmən üzərinə yəni hücumu ancaq gündüz vaxtı. Gündüz vaxtı biz düşmən üzərinə irəliləyirdik. Burada rəhmətli Sərvan da böyük əziyyətləri olub. Yəni, biz artıq su qovşanına çatanda biz bizə pusquya saldı, biz düşmənin alladıcı manevr eləyib arxasından keçdik və artıq yüksəliyə qalxdıq. Ərzaqlar, maddi təminatlar, bunun hamısını bilirdi ki, yəni mülkü cəmatımız necə deyim, yəni arxamızdaydı. Vətənpərvər kimi oğlanlarımız, analarımız, bacılarımız hamısı canla başla arxamızdaydı. O cürə bizim hərbiçilərimizin necə deyim, döyüş ruhu çox olub. Yəni, bizdə geriyə çəkilmə söhbət olmuyub da. Sırp qabağı. Qardaşım, qardaşım. Demək, Kəlbəcərin Allah qoysa o, bayaq dediyim kənd var da, dostla gel kəndidir, nə kəndidir. Allah qoysa orada bir dənə otur, şuradan mənim üçün təşkil edərsən. İnşallah, inşallah. Hə? Hə? Hə, orda. Hə, Allah qoysa. Növbətə oturacağımız inşallah şad olur. Hə, inşallah. Allah qoysa. O anda, nə deyim, relyefi çox sərtdir. Yəni, düzənli yerdən gəlsən qayalıq, daşlıq, meşəlik, kolluq. Yəni, gecə vaxtı ümumiyyətlə çətindir hərəkət eləmək. Amma biz buna baxmayaraq irəlilədik və lazım olan yerə çatdıq. Biz artıq su qovşanı hücuma keçəndə şəhərin özünə, qəsəbənin özünə. Arxadan düşmən maşınları bizə yaxınlaşdığını gördük. Biz bir qrup, harca 15-20 nəfərdi biz orada, yəni digər qruplar başqa istiqamətə hərəkət edirdi. Sırf bizim olduğumuz qrup, rəhmətli Sərvan olduğu qrup, yəni biz 15-20 nəfər belə olardıq.
Biz 5-6 nəfər düşmənin üzbəyi saxlayıb, biz UAZ-ı pusqus atdıq və UAZ-ın içindəkilərini öldürdü. Orada bir polkovnik leytenant zabit idi. Bir iki nəfər də, üç nəfər də ayrı hərbi qulluqçular vardı. Olan biri polkovnik leytenant, digər zabit də olan rütbəsini tanımadım. Amma o tanıyanlar oldu. Rəhmətli Sərvan oradan olanın özü qumbar atanıdır deyənə avtomatı yox idi. Qumbar atan mənim üçün də hələ hər dəqiqə atmaq olmurdu. Yəni o da atmağı, düşməni öldürmək istəyir. Çünki nifrət hissi vardı Sərvanda. Elə oldu ki, düşmənin avtomatını götürüb xəbərsiz qalxmışdı bizim hücuma keçəcəyimiz mövqəyə. Biz orada rəhmətli dedi ki, sən burada dur. Yəni lazım olanda buradan tank, maşın və yaxud da hər hansı bir zirehli texnika və yaxud da yüngül texnikası gələndə vur gələndə qumbar atanla. Rəhmətli ilə biz hücuma keçəndə düşmənlə o da başladı atışmağa. Mənlə biraz arxada rəhmətli şəhid olmuşdur, snayper gülləsindən şəhid olmuşdur. Mənim yaralanmam Tonokin istiqamətində olur. Orada döyüş əməliyyatları aparanda o istiqamətdə yaralanmışam, noyabrın 4-ü. Oktyabrın 3-də bir dəfə talış kətdə ayaq hissəmdən yaralanmışam. Yenidən bir həftə, üç gün belə qospitaldan yenidən döyüşə qatılmışam. Bir də noyabrın 4-ü Tonokin istiqamətindən qayıdan vaxtı yaralanmışam. Öz yoldaşlarımızı, yəni qardaş dediyimiz olanlar, yəni bizim aralarımızdan, bizim sıralarımızdan ayrılırlar. Şəhid kimi, qazi kimi, yəni bizim sıramızda olanların yoxluğu yəni bizə təsir eləyir, amma buna baxmayaraq bizim bir məqsədimiz var idi ki, yəni bu 30 ilin həsrəti bitməlidir. Yəni bu torpaqlar arınmalıdır. Yəni biz öz qardaşlarımız, yəni şəhid olmasına baxmayaraq yenə də deyirəm, onlar şəhid oldular. Yəni onlar bir uca zirvəyə yüksəliblər. Yəni bizdə ruh yüksəkliyi var idi ki, yəni bizim qardaşlarımız uzar bir zirvədədilər. Bir qardaş kimi, bir yoldaş kimi insan çətinliyi, onlarla məsələn çətinliyi vaxtlarımız olub, ac qalan, susuz qalan vaxtlarımız olub. Yəni o çətinliklərə düşəndə hər zaman onları xatırlayırıq. Daimi xatirimizdədir. Amma məsələn biz onunla keçdiyimiz yerləri, dərələri, dağları gəzdiyimiz yerlərdə hər dəfə gedəndə həmin yerlərə çatanda həmin dəqiqə o şəhidlərimiz bir anlıq olsa yad edirik ki, yəni vaxt vardı burdan, məsələn, Sərvan, digər şəhidlərimiz də, Sərvan timsalında digər şəhidlərimiz də olub. Yəni o şəhidləri xatırlayırıq ki, yəni vaxt vardı burada onlarla otururduq, dururduq, gəzirdik, təlim keçirdik, məşq keçirdik, amma indi isə Sərvan şəhid olsa da, yəni Sərvan minlərlə Azərbaycan oğulları bu dəqiqə əlində silah, hər zaman müharibəyə, döyüşə hazırdır. Yəni düşmənə hər zaman zərbə vurmağa hazırdır sözü. Amma hər kəsin öz yeri olur. Biz bir kafedə rastlaşdıq. Sərvanla orada bir çay evində. Mən çay evi işlədərkən tanış olduq. Sonradan da məlum oldu ki, biz qohumuq. Mən sonradan tanıdım. Atam dedi ki, onun atasıyla biz mama uşaqlarıyıq. Onu da bildim ki, biz qohumuq. Sərvan o qədər gözəl dost. Yəni dostluğumuz çox çəkdi. 3 il, 4 il belə tez-tez münasibətlərimiz olurdu. Mən Bakıya köçməmişdən qabaq. Vətəninə, dövlətinə bağlı oğlan idi. Necə deyim, dostu dar gündə qoymayan oğlan idi. Çox zəhmətkeş. Yəni, can atırdı nəsə etmək üçün. Öz üçün deyirdi ki, qəşəng evə tikəcəm, filan işləri görəcəm. Amma bir söz də var idi ki, deyirdi ki, vaxt gün gələcək. Mən deyirdi, elə bir vəzifələrdə olacam ki, elə bir rütbələrdə. Və o gündə elə onun şəhid olduğu günü idi. Yəni bizim ən çətin yerimiz odur ki, bu müharibədə. Şəhidlərimiz, qardaşlarımız, yoldaşlarımız öz yanımızda şəhid oldu. Qələbə gənə bizimdir, gənə də onların, amma qanla bahasının. Biz, necə deyim, biz getməmişdik şəhid olmağa. Biz getmişdik torpaqlarımıza alırıq. Yəni biz onun fikirləşmirdik. Biz şəhid olmalıyıq. Biz onu fikirləşirdik ki, torpaqlarımız qayıtmamalıdır.
Şehit kent kabristanlığında dəfin olundu. Özüm belə razılım oldu ki, kentdə dəfin eləyək. Yani şehitler abidəsində öz şehit ataları 5 nəfər yığışmışıq. Yani özlərinə verilən pulu ora vəsaiti ora xərcləmişik. Artı bir 70 min manata kimi özümüz ora xərc qoyduq. Öz pulların verilən vəsaiti. Oktyabrın ikisində şəkil çəkibdi, dostuna da deyib ki, əgər mən şəhid olsam, bu şəkili atarsan anam gel, atam başdaşmağı qoyar. O da xeylaqdan sonra gəldi, haradasa 40-ı çadı çıxmışdı. Onu eləmədilər, amma çəkdirib qoymuşuq nəzərin yanına. İşə qəbul oldum, iki maaşımdan istədim ki, qardaşıma həsr eləyəm. Bakıdan bir memar tapdım, Jali adımda. Çox sağ olsun. Yəni, istəyimi qəbul elədi, qardaşıma büst hazırladı. 3-4 aya hazır oldu. Baxanda bənzətdim. Çox bənziyir. Yani belə deyə də, hər gələn təzə əskərə, hərbi qulluqçuya yəni döyüş yolunu öyrədirik, başa salırıq, şəhidlərimizi tanıtdırırıq. Düzdür, bəlkə tanıyırlar, bəlkə Sərvanın yerisi gəlir, mənim yanıma əskər kimi düşəndə, mən onun haqqında danışaram. Amma o, mənim bildiyim qədər Sərvanın haqqında heç məlumat bilməz. Çünki o, mənlə bir yerdə döyüşüb, mənlə bir yerdə təlimlərdə olub. Bacardığımız qədər yəni gələn gənc nəsillərə, əskərlərə, tək əskərlərə yox. Məsəl üçün, elə vaxt olur, mədə evə gedirik, ailəmizin, uşağımızın yanına, mənə qardaşım uşaq olsun, digər uşaqlar olsun, yəni şəkillərini göstərirəm, çalışıram, tanıtdıram şəhidlərimizi, yəni bu bizim şəhidimizdir, bu cür döyüşüb, bu cür ürəkli oğlan, hərbi qulluqçu olub, yəni canını, qanını uf demədən vətən uğrunda, xalqın uğrunda qurban verib. Valla şəhid şəhiddir. Nə 92-ci ilin şəhidi, nə indiki şəhid. Mən onların heç birinə fərq qoymuram. Həm döyüş yoldaşım Sərvan, həm də oğlum Sərvan fərq qoymadım mən onlara. Subaylanın toyunda, subaylanın toyunda. Makinası sən toyunda. Ne yapsın, sən üçün olsun. O partiyə gəlin, haqqı. Nətə, komandı bir dedin. Ne oturdun? Abi şu. Bəli, bəli. Sən üçün olsun. Sağ ol, sağ ol, hərə, sağ ol. Yavaş, papanı oraya yaxlamışım, he. Həqiqətən, bu kollektivi çalışan, qoruyub saxlayan. Kollektiv bu vaxta kimi qəşən gəlir, inşallah bundan sonra daha yaxşı gedir. İnşallah. Ya mədəm, sözüm var mı? Başım qaldı bu sözüm deyil. Ən kez odur evə oraya. Mahmud nəfəs ala bura, hə? Həçim, sən hansı da Betman topu geysin, gəlsin. Hələ, sənə sözüm var. Kes o yüzə, seç mən. Mənim sabah da abim. Deyə gəlsin. Gəlsin. Əhməd tanıdı, hə, toyda dedir, Əhməd, özümüzə qalacaq bu. Başqa yerdən gələn sözü var. O restoranda o kameralar var, bütün cəmaatın başında yemək yemirik. Demə, quruqdan az yiyir. Nə görə də gəlsin.
Abi işte poğaça inşallah. Çerbezede şiştesen poğaça inşallah. Ben çerbezede dur, ben gülüm bu diye. Abi, pis video çekenler kime ki ben size sen çöre yiyen kim gel adam aldın diyeceksin kamerada. Sen hemen zarar girecek ya. Zaman çekti, çerbez ağam zekten abi. Ne gün alsan sen, ben kurtacak, ben zelerim. Evet. Ne yapayım, vurursan ne sorursan? Bu Sky yeri var ya. Abi! Yok abi, çekti de, çekti. Avuç bakma abi.